1988-ci il Qərbi Azərbaycanlıların etnik təmizlənməsi, köçürülməsi, qovulması, erməni qəsbkarlığının təntənəsi. Əslində illərdir buna doğru gəlirdi ermənilər. 1828-ci ildə Qafqaza sahiblik eləmək iddiasında olan ermənilər mərhələli şəkildə mümkün olan bütün resurslardan istifadə edərək, bu resursların içində əlbəttə birinci növbədə silahlı münaqişə, daha dəqiq desək, soyqırım səviyyəsində olan böyük qətliamlar, bu tədbirlərin içində müxtəlif siyasi oyunlarla, siyasi belə deyək, sövdələşmələrlə, deportasiyalara qədər gəlib, böyük bir yol keçdilər və 88-ci ildə öz istəklərinə nəhayət ki çatdılar. 1918-ci ildə onlara hədiyə edilmiş dövlət, Ararat Respublikası adlanırdı o vaxtı, sonradan Ermənistan SSR-i oldu, sonra Ermənistan müstəqil oldu və həmən dövlətdə bir dənə də olsun Azərbaycanlı qalmadı. 88-ci ilin acı nəticəsi budur. Onlar öz istəyinə çatdılar. Mən istəyərdim, bugün biz 88-ci il hadisələrinə bir də baxaq. Necə oldu ki, ermənilər öz qəsbkarlıq siyasətinin təntənəsini əldə elədilər? Qonaqları təqdim edin və müzakirəyə başlayaq. Əziz Ələkbərli, Milli Məclisin deputatı, Azərbaycan Qaçqınlar Cəmiyyətinin sədri. Fəzail Ağamalı, Ana Vətən Partiyasının sədri, Milli Məclisin deputatı. Nazim Mustafa, Tarix üzrə fəlsəfə doktoru, Prezident Kitabxanasının şöbə müdürü. Mirfaiq Mirheydərli, Qərbi Azərbaycan İcması sədrinin ideoloji məsələlər üzrə müavini, riyaziyyat üzrə fəlsəfə doktoru. Telli Pənaqqızı, telejurnalist, Milli Televiziya və Radio Şurasının üzvü. Xoş gəlmişsiniz hər biriniz. Hər biriniz 88-ci il hadisələrinin birbaşa şahidisiniz. Hər birimizin yaxınları, qohumları, bax bu 88-ci il, mən onu faciə də adlandıra bilərik, köçürülmədi, nə istəyirsə adını qoyun, amma bütün mənada əhalinin, əhaliyə qarşı, Azərbaycanlara qarşı törədilən o bütün 100 illik, 120 illik hətta açıq qətliyamı məntiqi nəticəsi idi. Ev eşiyindən dərgin düşmək, bütün hüquqları, mülkləri əlindən almaq. Telil xan, birinci istəyirəm sizdən başlayaq. Həmən dövrdə siz mətbuatdaydınız. Təbii ki, dövlət televiziyası və ümumiyyətlə, mətbuat o vaxtı hər şeyi yaza bilmirdi. Nəyi siz görürdünüz və deyə bilmirdiniz? İlk köçlərin gəlməsi 1987-ci ilə təsadüf eləyirdi. O vaxt Zəngibasar rayonunun ərazisində bir neçə kəndə hücumlar olmuşdu. Sonra Zəngəzur bölgəsindən Bakıya ilk gələnlər oldu və mənim yadımdadır ki, Azərbaycan Pedagoji İnstitutunun o yerləşdiyi küçədə balaca bir otaq tutmuşdu Fərman Kərimzadə və ilk gələnləri orada qarşılayırdılar. Və mən nələr gördüm, yəni lentin yaddaşında, bilmirəm, indi o lentlər bizdə qaldı, qalmayıb, sonra, çünki çox əhvalatlar yaşandı, çox hadisələr bizim də televiziyamızın başına gəldi, çox faciələrdən keçdik və bu adamların hamısının başı yarıq, gözləri hamısı göngö, gözlərinin altı, yəni döyülməkdən, qolları sındırılmışdı, qadınların üzündə çapıq yerləri var idi və s. Yəni, onlar faciələrin necə böyük miqyasda olduğunu bizə anlatmağa çalışırlar. Təbii ki, Sovet dönəmi idi, təbii ki, çox şeyləri vermək olmurdu və biz nə qədər çalışsaq da sızdırmağa çalışırdıq. Yəni, belə bir şey baş verib. Yenə dostluqdan danışırdıq, yenə qardaş olub Hayastan Azərbaycan deyirdik və daha çox da azərbaycanlıların siyasi rəhbərliyində, yəni Bakının Azərbaycanın siyasi rəhbərliyində olan insanlar hadisələrin üstünü örtmək üçün min bir bəhanə gətirirdilər. Raportlar yazırdılar ki, hər şey yaxşıdır, hər şey düzəlib, bu yerli münaqişələrdir. Hətta yadıma gəlir ki, Əfrant Daşdəmirovun bir məqaləsi çıxmışdı sonralar. Deyirdi ki, biz Azərbaycandan nümayəndə göndərdik Yerevana. Onlar getdilər, erməni yoldaşlarla bərabər hadisələri araşdırmağa çalışdılar. Bəlli oldu ki, bəzi məhəllə davaları olub və məhəllə davalarının sonu da ona gətirib çıxardı ki, orada, yəni Qərbi Azərbaycanda bir dənə azərbaycanlı qalmadı. Yəni, Bakıdan köçən insanlarla evlərini dəyişdirmək niyyətində olanların belə pullarını aldılar, evlərini vermədilər, özlərini yola saldılar bura. Yəni, bütün bu müsibətlərin, bütün bu böyük faciələrin arxasında bir Moskva vardı. Bir Moskva vardı. Və bu Moskvanın rəhbərliyi olan, başında duran,
dünyada nə bilim fövqəld dövlət bir ovqatı yaradan Qarbaçov vardı və bu Qarbaçovun da loyal münasibəti hətta Azərbaycanın nümayəndə heyətindən daha çox ermənilərin nümayəndə heyətini qəbul eləməsi, onlarla söhbət eləməsi və bu söhbəti tirajlaması məsələsi də gündəmdə idi. Hətta Aqambikyanla onların söhbəti var idi, akademik Aqambikyanla. O soruşurdu ki, ondan sizcə İrəvanda nə qədər Azərbaycanlı olmuşdu əvvəllər? Deyir, bilmirəm, harada İrəvanda, yoxsa Ermənistanda? Deyir, yox, mən soruşam İrəvanda. Deyir, bilmirəm, yəqin ki, 1-2% deyir, yox, siz səhv eləyirsiniz, 43% Azərbaycanlı yaşayırdı. Bəs indi nə qədərdir? Deyir, 1-2% ola ya olmaya. Deyir, yəqin orada nəsə baş verir, bir hadisələr, qəribə hadisələr baş verir. Yəni, bir ölkənin başçısı, fövqəli bir ölkənin başçısı sahib olduğu o böyük ərazidə nələrin baş verdiyindən məyər xəbərsiz idi? Yox. Yəni, bu planlaşdırılmış bir şeydi, öz də indidən yox. Sizin bayaq başda o girişdə dediyiniz kimi, bura qədəm qoyduqları gündən ta bugünə qədər onların məqsədi böyük Ermənistan yaratmaqdır. Və bu böyük Ermənistan yaratmaq arzularını da zaman-zaman gerçəkləşdirdilər ki, 88-ci ildə bütün Azərbaycanlıları qovdular və bizim də torpaqlarımızı işğal elədilər. 30 ildən bəri bizim torpaqlarımız işğal altında qaldı, amma bir şey var idi. Onlar bilirdilər bu torpaqlar onların deyil. Ona görə onu əkib becərmək əvəzinə mina bastırırlar. Və bu gündə nəyə görə can atırlar təzədən ki, yox o torpaqlar bizimdir filan? Çünki xaricdə yaşayan milyarderlərdən aldıqları pulların müqabilində onlar heç nə eləyə bilmədilər. Mən çox danışmaq istəmirəm. Təbii ki, bizim tarixçilərimiz var burada. Sadəcə Erməni tək heç bir şeyə qadir deyil. Siz bunu hamınız gözəl bilirsiniz. Ermənin arxasında dayanan olmasa, Azərbaycanlılarla heç vaxt üz-üzə gəlməz. Və mən düşünürəm ki, bundan sonraki dönəmdə də bizim o dəmir yumruğumuz erməninin başının üstündən çəkilməməlidir. Bunun həlli yolu ancaq budur. Haqlısınız. Əslində, Telli xanım danışdı, o Azərbaycan rəhbərliyinin, belə deyək, bu məsələlərdə söhbət 88, hətta 87-ci ilin sonundan, dekabrla başlayaraq, 88-ci ilin əvvəllərində Azərbaycan rəhbərliyinin biganə münasibəti və yaxud da qeyri-adekvat münasibətin hər birimiz şahidi olduq. Mən istəyərdim belə bir məsələni, yəni orada olanlar və Bakıda olanlar. Onlar nə işidirdilər, bunlar nə işidirdilər 88-ci illərdə. Fəzəl mən bəlkə sizdən başlayaq. Bax, tarixçisiniz və bu situasiyanın həm də o dövrdə Milli Azadlıq Hərəkatının dövrüydü, burada məsələlər kifayət qədər böyüyürdü. Nəyi siz görürdünüz ki, bax, burada biz bunu səhv edirik. Hələ ki, köçürülməyib, hələ heç bir dənə Azərbaycanı oradan köçürülməyib. Sanki o dövrə qayıdaq bir anlıq. Əslində, hörmətli Telli xanım bilsə, bacım məqamlara toxundu və mən onunla fikirlərə tamir eşərikəm. Mənə belə gəlir ki, 1988-ci il ondan sonra baş vermiş olan hadisələr uzun zaman kəsində başlamış olan layihənin son akkordları idi. Yəni, 1828-ci il Türkmənistan və 1829-cu il Ədirnə sülh müqaviləsindən sonra faktiki olaraq Azərbaycanın tarixi torpaqlarında Ermənistan dövlətinin yaradılmasının əsası qoyuldu. Və bunun da arxasında duran, təbii ki, Rusiya idi, Böyük Britaniya idi və Xristiyan dünyası idi. Və 160 ildən sonra onlar nəhayət öz istədiklərinə nail oldular və Mona Ermənistan dövlətini yaratdılar, əgər dövlət demək mümkünsə. Təəssüf olsun ki, 1828-ci ildən başlayan həmin proses illər boyu orada yaşayan abarcin xalq olan Azərbaycan türklərinin təkcə deportasiyası ilə müşahidə olunmadı. Həm də küllü miqdarda böyük səviyyədə orada qətliyyatlar törədildi. Təkcə Zəngəzurda deyilən faktlara görə 100 mindən yuxarı insan qətlə getirilib. Təkcə ancaq Zəngəzur qəzasında. Və niyyət də mahiyyət etibarilə bütövlükdə deyildiyi kimi Azərbaycanın tarixi torpaqları hesabına böyük Ermənistanın nüvəsini yaratmaq idi. Ondan sonra Gürcüstan gəlirdi, sonra Türkiyənin arası gəldi və s. Və 1987-ci ildə
Ulu Önderimiz Heydər Əliyevin Moskvada Kremlində yüksək vəzifədən uzaqlaşdırılandan sonra əslində açıq şəkildə, açıq formada Ermənistanda Azərbaycanlara qarşı ciddi təzyiqlər başladı. Mən o hadisələrin şahidiyəm. Çünki orayla bağlıqlarım var idi. Qohum qardaşım orada yaşayırdı, bilirdim. Və eyni zamanda 1988-ci ildə Qarabağda başladı. Yəni, Ermənistanda gedən proseslərlə Azərbaycanlara qarşı Dağlıq Qarabağdakı separatizm bir-birinə üzvü şəkildə bağlıydı. Niyyət də, heç şübhəsiz ki, Sovet İttifaqını dağıtmaq üçün millətlər arası münaqişəni salmaq idi. Öyle. Çünki Sovet İttifaqını topla, tüfənglə, təyyarə ilə dağıtma mümkün deyildi. Kifayət qədər güclü, hər potensial olan bir ölkəyik. Bunu daxildən parçalamaq, dağıtmaq üçün, bu imperiyanı köhtürmək üçün milli münaqişə yaratmaqla. Bu milli münaqişənin də özəyi təsir olsun ki, çox təsir edirik ki, Azərbaycan seçildi. Hər zaman Azərbaycan bir qurban yeri kimi seçilib, uzun illərdən bəri. Və beləliklə, böyük köç başladı 1988-ci ilin əvvəllərindən. İlk növbədə haradan başladı? Dedi Zəngibasardan. Ondan əvvəl, mən deyərdim ki, 60-cı illərdən başlayaraq, mən orada orta məktəbdə oxuyurdum, 65-ci ildə, deməli, soyqırımın 50-liyi ilə bağlı Ermənistanda, mənim deməli, yaşadığım Qara Kilsədə bizə qarşı çox böyük təzyiqlər başladı. Hətta o kukuruznik təyyarlar vardı, ondan vərəqələr də yayılırdı, o vərəqələrdə də göstərilirdi ki, türklər buradan çıxın, gedin və təhkirin və s. 60-cı illərdən bu proses güclü şəkildə başladı. 80-ci illərdə demək olar ki, artıq əvvəllərində orada gənc qalmamışdı. Əhalinin mütləq əksəriyyəti yaşlı insanlar idi. O gənclər qalmış ki, artıq o kənarda özünü iş tapa bilmir və s. və ilə. Və bu proses kütləvi şəkildə başladı 88-ci əvvəllərində. İlk növbədə Kafandan başladı. Biz Bakıda ilk deməli, qaçqınları qəbul edik, düz edik. Allah rəhmət eləsin, Fərman Kərimzadə bu işin ilk önündə duranlardan biri idi. Rəşid Beypudov küçəsində orada bir yer müəyyən tapdıq, mən də oradaydım. Və müraciət olundu Azərbaycanlara, orada kimin əlinə imkanı satırsa, paltar, yemək, nə gətirildi ora. Fərman Kərimzadə buna rəhbərlik edirdi. Oradan da imkan daxilində paylanılırdı. Kütləvi oradan başladı. Sonra qaçqınlar cəmiyyəti yaradıldı. Qaçqınlar cəmiyyətində yaradan Ayaz Mütəllibov özünün yaxın adamını oraya yerləşdirdi. Telli xanım çox düzləyir, hər şey öz başsız edilirdi. Və hətta, xatırlayıram, deməli, Ayaz Mütəllibovun göstərişi ilə Bakı Şəhər Partiya Komitəsinin katibi vardı, Rüfət, familiyasını unutmuşam. Əhmədov, Ağayev. Rüfət Ağayevin birbaşa rəhbərliyi altında vaxtilə bizim yerləşdirdiyimiz, məhz bizim, mənim də Zəngəzur cəmiyyətinin, mən də orada var idim, yerləşdirdiyimiz ayrı-ayrı yerlərdəki Qərbi Azərbaycan, Azərbaycanlar kütləvi şəkildə zorla Ayaz Mütəllibovdan deportasiya olundu, sanırım da birbaşa cəbiyyə, əli yalan. Əlində insanlardı, müdafiə olunmamış bir şəkildə. Biz o zaman miting elədik. Hər şey olduğu kimi demək lazım. Qaçqınlar cəmiyyətinin qarşısında gəldilər. O zaman Hafiz Hacıyev də bu iş proseslərdə fəal iştirak edirdi. Gəldi, Qara Polkovnik deyirdilər, Fətullah Hüseynov. O zaman Bakı şəhər baş polis idarəsinin rəisi idi. Yanında ətrafdan gəldi bizi dağıtmağa, bir imkan da çatmadı, biz yenə də sözümüzü dedik və s. Gücümüz də çatmadı. Belə şey başladı və beləliklə artıq evlərindən məhrum edilmiş, evdən hətta özünün ən zəruri əşyalarını götürmək belə imkanı olmayan, illər boyu zəhməti ilə qazanmış olduğu təsərrüfatı, evi, eşiyi zorakılığa məruz qalaraq, oradan çıxmağa məcbur edilərək, Bakının, Sumqayıtın, Gəncənin, Mingəçevirin, demək olar ki, Respublikanın bütün şəhərlərinin və rayon mərkəzlərini kütləvi şəkildə qaçqın axını bürüdü. O hadisələrin şahidi kimi demək istəyirəm ki, sadəcə olaraq, həmin dövrdə hakimiyyət anti-milli mövqə tutaraq
bundan istifadə etmədi. Həm ermənilərə qarşı, separatizmə qarşı bunu istifadə etmiyorlardı. Əlbəttə. Həm də bundan istifadə eləyib, Moskvadan bizim üzərimizə gələn böyük təzyiqlərin qarşısını almaq olardı. Bunu etmədi və böyük bəlalar çəkdi. Ancaq mən bunu da etiraf edim. Ermənistandan köçən, öz qədim torpaqlarından zorakılıqla deportasiya olunan bizim yurttaşlarımız çox böyük mətinlik, ləyaqət nümayiş etdirdi. Mən onların içərisindən bir nəfər də olsun küsərə çıxıb dilənçi vəziyyətində olanı görmədim. Yenə də öz ləyaqətlərini saxladılar. Öz şəxsiyyətlərini saxladılar. Sona qədər dözdülər və dövlətimizin Azərbaycan müstəqilliyinin başlıca sosial dayağı kimi çıxış etdilər. Mən bunu xüsus olaraq demək istəyirəm. Haqlısınız. Bugünə qədər də o cür insanlar ki var, əziyyətlər, zülümlər görən, böyük deportasiya nəsil boyu nəsillərlə, deportasiya uğrayan, nəsillərlə, deməli, qanı tökülən, şəhid verən o insanlar, o yurtdaşlarımız, o soydaşlarımız bugün də yenə dövlətsiz sədaqətlə, şərəflə və vicdanla xidmət etməkdədir. Çox sağ olun, Fəzə Hanım. Çox sağ olun, çox gözəl bir analiz elədiniz həmin hadisələri. Əlbəttə, bu tarixi hər birimiz görmüşük, amma bir baxış bucağı fərqli idi. Yəni, siz Bakıdan görürdünüz, həmin vaxt buradaydınız, çalışırdınız, Telli xanım da həmin vaxt buradaydı. Amma orada biraz başqa cür görünürdü. Amma o söz çox dəqiq dediniz ki, biganə münasibət bu. Elə Kamran Bağırovun da biganə münasibəti var idi və Əbdürrahman Vəzirovun da biganə münasibəti var idi. Telli xanım dedi, orada axı təkcə bunlardan ibarət deyildi. Mərkəzi komitənin katibləri var idi, başqa vəzifəli şəxslər var idi, ziyalılar var idi, elita var idi. Hər kəsdə bir sükut var idi. Əzmən, bəlkə mən səhv edirəm. Olmaq istəyirəm. Siz təsəvvürə gətirin ki, məsələ, Azərbaycanın qərb hissəsi, qərb Azərbaycan təkcə 88-ci ildə genosidə uğramadı ki. 1905-ci il var idi, 15-ci il var idi, 18-ci il var idi, 1948-ci il var idi, səssiz köçlər var idi, 51-ci il, 48-51-ci illərdə, 68-ci illərə toxundunuz. Bilirsiniz necə? O vaxt, yəni 68-ci ilə qədər, 48-ci ilə, 48-də xüsusilə könüllü köçürdülər bizi o gözəl torpaqlardan İstidiyara, Səlyana, Səbirabada, Ağcabədiyə, o yerlərə köçürdülər, cəmatın çoxu qırıldı. 68-ci ildə isə səssiz bir köç başladı. Nəyə görə? İnstitutlar bağlandı, teatr bağlandı, texnikum bağlandı, adamlara iş vermədilər. Bir Azərbaycanlı vəzifə başında olan bir Azərbaycanlı qalmadı. Hətta əksəriyyəti Azərbaycanlılardan ibarət rayonların üçüncü katibləri ki, sonralar deyək ki, birinci katib Azərbaycanlı idi, ikinci katib, yəni bütövlükdə Azərbaycanlı idarə edirdilər oranı. Orada üçüncü katib səviyyəsində bir Azərbaycanlı qalmışsa, onu da çıxartdılar işdən. Müəllimləri çıxartdılar işdən, məktəbləri bağladılar, Azərbaycan dilində məktəbləri və insanlar məcbur oldu getməyə. Sona qədər bir dənə Sovet Ermənistanı qəzeti qalmışdı, o da 2-3 nəfərdən güclə çıxırdı o qəzet. Və nə edirdilər? Bir başqa bicliklərini də deyim, ifadəmə görə özür istəyirəm. Deməli, deyirdilər ki, nə gözəl, tikin evlərinizi. İnsanlar sonuncu qəpiklərini verib ev tikirdilər, yaraşıqlı evlər tikirdilər, kafelli evlər tikirdilər, nə bilim mən mətbəx avadanlığı filan alıb yığırdılar içərisini və bunların fikri o idi ki, bu dolu evləri ələ keçirəndə artıq rahat yaşayacaqlar onlar. Və o insanlar ki, illər boyu bizlə qonşuluq eləmişdilər, onların biri də çıxıb erməninin qabağına demədi ki, axı biz bunlarla gör qonşusu olmuşuq, amma biz burada erməniləri müdafiə eləyirdik və yenə vayqanlı biz olduq. Yenə dedilər ki, Azərbaycanlılar erməniləri qovdular, çıxatdılar, Moskva müdafiə elədi. Azərbaycanlılar erməniləri döydülər, söydülər, Fransa müdafiə elədi. Azərbaycanlılar belə elədilər, elə elədilər, Amerika müdafiə elədi. Yəni, bu müdafiə qabiliyyətini görən bu erməni soysuzlar zaman-zaman ancaq və ancaq bu işlərlə məşğuldurlar. Ay, bu erməni yaxşı ermənidir, o erməni pis ermənidir, erməninin yaxşısı yoxdur. Bunu mən sizə artıq yaşa başa dolmuş bir insan kimi deyirəm və gördüyüm təcrübədən deyirəm, oxuduğum kitablardan deyirəm, Nazim müəllim məqalələrinin bəzilərini mən son vaxtlar təzədən təkrar-təkrar oxuyuram. Bizim bilmədiyimiz nələr var? Bizim hələ gördüyümüz bulardı ki, kiminsə qulağını kəsiblər, kiminsə başını yarıblar, filan eləyiblər, nələr eləyiblər, Spitak hadisələrini yadınıza salın. Yəni, biz erməniləri buradan yola salanda cercehizlərini verdik qoltuğuna getdilər, birinin də burnu qanamadı. Amma yenə günahkar biz olduq ki, bizi belə öldürdülər, belə
döydülər, falan elədilər. Amma orada bizim körpələrimizi turbalara doldurdular. Boruların içərisində. Boruların içində doldurdular. Amma bizim cəzamızı bir dənə Allah aldı ki, Spitak zəlzələsi baş verdi. Yəni, qana qan, döyüşə döyüşdürsə, biz də gərək belə eləyək. Başqa bizim yolumuz yox. Haqlısınız. Formula və detoks çayları. Bioslim çayları təbiətdən evinizə gələrək daim sizin qayğınıza qalır. Bioslim formula arıqlama formulu. İstifadə zamanı yağların əriməsini sürətləndirir, acılıq hissiyatını azaldır. Digər çaylardan fərqli olaraq Bioslim formula çayları ilə siz daha asan arıqlayırsınız və verdiyiniz çəkini geri almırsınız. Bioslim formula ilə hər zaman ideal formada olun. Bioslim detoks çayları orqanizmi toksin şlaklardan təmizləyir, damarları sklerozlaşmadan qoruyur. Xolesterin səviyyəsini aşağı salır və qaraciyər piylənməsinin qarşısını alır. Bioslim detoks çayları ilə həyatını sağlam yaşa. Apteklərdən soruşun. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət, halal neymət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları. Tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir dadıdır. Doktorskaya və Lubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal neymət. Budur əsl keyfiyyət. Əzməm, oradan necə görünürdü hər şey? Mən niyə görə dedim ki, bu ölkədə, yaxşı, birinci katibdə problem var idisə, bu ölkənin elitası var, siyasi elitası var, mədəniyyət işçiləri var və s. deyildi. Fərman Kərimzadənin heç bir titulu yox idi. Heç bir vəzifə də daşımırdı. Amma vəzifədə neçə-neçə yazıçılarımız, medallı, ordenli, hətta Ali Sovetin sədri də yəni, sosialist əməyə qəhrəmanı idi, xalq şairi idi. Bunların niyə biri tərpənmədi? Deməli, Fəzal mənim burada dedim. 88-ci il hadisələrin birbaşa içində olmuşuq, yəni şahid olmuşuq o hadisələrim. Qarabağ münaqişəsi başlayan ilk gündən Qərbi Azərbaycandakı azərbaycanlılar Qarabağdakı, Bakıdakı soydaşlarının həmrəliyi nümayiş elətdirdilər. Yəni, fevralın 13-14-ü ki, Xankəndində mitinqlər başladı. Qərbi Azərbaycandakı bizim soydaşlarımız erməninin içində oturub, erməniyə qarşı Qarabağ uğrunda mübarizəyə başladılar. İlk gündən. Yəni ki, mən xatırladıram, Göyçədə mitinqlər başladı, Ağbabada mitinqlər başladı. Zəngibasarda mitinqlər başladı, yəni Qarabağ uğrunda mitinqlər başladı ki, Qarabağ, Azərbaycan torpağı da ermənilər bundan əl çəksinlər. Ermənilər bəlkə də bunu gözləmirdilər ki, Ermənistandakı azərbaycanlılar, Azərbaycandakı soydaşlarının bu şəkildə həmrəyəli nümayiş elətdirsinlər. Burada deyildiyi kimi, amma o vaxtki satqın Azərbaycan rəhbərliyi tam bunun əks mövqeyini tutdu. Hətta Mərkəz Komitənin müxtəlif rayonların hamısına, Fəzal mənim şahiddir, nümayəndələr göndərdilər, rəsmi nümayəndələr göndərdilər. Onlar gedib orada erməni həmkarları ilə yedilər, içdilər, cəmaatlə görüşmədilər, gəldilər və yanlış məlumatları verdilər. Həqiqi verilən məlumatlarda, verilən şəkillərdə, materiallarda Bakıya gətiriləndən sonra üzə çıxmadı, yox olub getdi. Burada rəhmətli Fərman Kərimzadənin adı çəkildi. Fərman Kərimzadə o vaxt gəlmişdi. İndiki Abşeron mehmanxanasının mənim heç yadımdan çıxmır. Orada bir gecə də qaldılar və oradan gələn nümayəndələrlə Moskvaya uçdular, vəziyyəti Moskvaya çatdırmaq üçün. Çünki Azərbaycan o vaxtki rəhbəri əsl məsələni çatdırmırdı yuxarı. Daha doğrusu Moskva bilirdi vəziyyət necədir. Burada da bilirdilər. Sadəcə olaraq görməməzlikdən gəlirdilər. Hətta o vaxt Azərbaycan Mərkəz Komitəsinin katiblərindən biri mənim heç yadımdan çıxmır. Ermənistandan gələn nümayəndə heyətini qəbul eləmişdi və demişdi, yerin üstü ilə gəlib siz altı ilə geri qayıdın və gəlib burada təxribat yaratmayın. Və Fərman Kərimzadə bir dəstə ilə Moskvaya uçdular və bütün qapıları döydülər, görüşlər keçirdilər. Amma bu artıq bir ssenari idi və heç nəyə də nail olmaq mümkün olmadı. Bundan başqa... Yəni, belə faqlar çoxdur. Mənim heç yadımdan çıxmır. O arada mən Bakıya gəlmişdim və komsomolun şahidlər də var.
Əhməd Qaşamoğlu'nun iştirakı ilə Komsomolun Mərkəz Komitəsində biz Bakıdan gələn nümayəndə ilə bir yerdə görüşdük və bir saata qədər mən Ermənistandakı vəziyyəti onlara izah elədim və onlar çox təəccübləndilər. Amma şübhəsiz ki, bunun da heç bir nəticəsi olmadı. Yəni, bu proses düşünülmüş şəkildə aparılan bir proses idi. Və mayın 11-də mənim dəqiq yadımdadır, ilk hücumlar başladı. Düzdür, ona qədər də təzyiqlər çoxudu. Əhalini işdən çıxarırdılar, qovurdular, mağazalarda çörək satılmırdı, elektrik kəsilirdi. Yəni ki, bu təzyiqlər gedirdi. Məktəbə uşaqları buraxmırdılar, amma artıq Şirazlı hadisələrində, mayın 11-də Verdin Şirazlı kəndində kütləvi hücum başladı və 64-də qədər ev dağıdıldı, yaralananlar oldu, 2 nəfər öldürüldü, Seyid Ağbalağanın ocağı dağıdıldı, özü öldürüldü, 2 aylıq bir körpə uşaq öldürüldü həmin prosesdə və insanlar Türkiyə ilə sərhədə axışdılar və o vaxtı Naxçıvan, İravan çuxurundakı əhaliyə çox böyük dəstək dururdu. Demək olar ki, o 2 ay sərhəddə dayandı o cəmaat. Məqsəd də təbii ki, Moskvanın diqqətini Ermənistandakı bu proseslərə cəlb eləmək idi. Və 2 ay ərzində sözün həqqi mənasında Şərur cəmaatı, Naxçıvan cəmaatı o insanları ərzaqla təmin elədi, yardım elədi. Yəni, bilirsiniz, biz 44 günlük müharibədə möhtəşəm bir həmrəylik nümayiş elətdirdik. Xalq olaraq, millət olaraq, dövlət olaraq, ordu olaraq 88-ci ildə də yenə də Qərbi Azərbaycandakı azərbaycanlılarla xalq arasında böyük bir həmrəylik vardı. Amma dövlət təəssüf ki, xalqa heç bir şəkildə dəstək vermirdi və erməni də bundan ayağı yerə ala-ala tədricən öz təzyiqlərini, hücumlarını, qırğınlarını davam elətdirdi. Amma təəssüf ki, biz hələ də müzakirə edirik ki, 88-ci hadisələri deportasiya idi ya soyqırımdır. Təsəvvür edin, 200-dən artıq, hələ bunun dəqiq hesabatı geçsə daha çox olacaqdı. İnsan öldürüldü, evlər yandırıldı. Yəni, hətta 88-ci il hadisələrinin son mərhələsində mühasirədə qalan bəzi kəndlərdə tanklarla, BTR-lərlə. Bu deportasiya deyildi, bu vandalizm idi. Bəli, yəni bu vandalizmidir, soyqırımıdır. Elə mühasirədə qalan kəndlərimiz vardı ki, 88-in dekabr ayında tanklarla, BTR-lərlə onları mühasirədən çıxartmaq mümkün oldu. Vertolyotlarla onları mühasirə zonasından Dərələyəzdə də bu oldu, zəngi basırdı. Bəli, Zəngəzurda da oldu. Fəzər bir mikrofona. Mənim yadıma gəlir, üzrəm, çox gözəl bir məqama toxundu, çox vacib məqama. Urud kəndi var, Urud kəndi. Çox tarixi bir kənddir. Oranın Qara Kilsədə axırıncı köçən kəndi o kəndi oldu. O kənddən çıxanlar Naxçıvanla Şahbuza getmək üçün qış ayında. Deməli, köçmək istədilər. Onların qadınlarının qulağındakı sırğanı barmağındakı üzüyə qədər onlar alındı onlardan. Sonra BTR-lərlə müxtəlif deməli o iri maşınlarla onları köçürmək mümkün oldu və s. Yəni sona qədər böyük itkilərə biz məruz qaldıq. Hətta məşhur görüntü də var idi dağlardan. Dağ vasitəsilə Azərbaycana pənah gətirən geyimsiz Rusiya idi, Moskva idi, Qarbaçov idi. Yəni, təzədən o, bizdə bir söz var, kağlamaq. Təzədən kağlamağın mənası yoxdur. Yəni, bütün bunların hamısı bəlli idi. Sadəcə, bugün biz o ötən günlərin, ötən illərin hadisələrindən dərs çıxartmalıyıq, nəticə çıxartmalıyıq. Baxın, indi siyasi oyanış var Azərbaycanda, çox böyük siyasi oyanış. Əziz müəllimin sözü ilə səciyyələndirsəm, o 44 günlük müharibədəki əzmkarlığımız, birliyimiz, bir hədəfə vurmağımız bizi qələbəyə yaxınlaşdırdı, qələbəni qazandıq, şükür Allaha. Və bugün də mənə elə gəlir ki, savadından, tutduğu mövqidən, nə bilim mən, varından, dövlətindən asılı olmayaraq hər kəs prezidentin arxasında dayanmalıdır. Və mən bilmirəm, bizə baxırlar bu verilişə, baxmırlar, kənarda, xarici ölkələrdə yaşayan diasporamıza müraciət eləmək istəyirəm. Diasporanın işi təkcə hər hansı bir görüşdə iştirak eləmək deyil. Xaricilər erməniləri bizdən daha çox tanıyırlar. Niyə? Çünki onlar çox, üzr istəyirəm, həyasız, abırsız, yalancı, başqalarının
tarixini mənimsiyib özününkləşdirməyi bacaran bir xislətə malik olan qövmdür. Və bunların yetiştirdikləri o insanlar ki var bugün xaricdə yaşayırlar, onlar heç bir maniyyəni belə keçmərəm deyə bir şey yoxdur onlarda. Nəyə getsən gedəcəklər, nə istəsən edəcəklər, tək ki məqsədlərinə çatsınlar. Amma bizdə nə edirik? Biz getdik 3-5 nəfər hardasa yığılışdı bir nəfər, oturduq, söhbət elədik, yedik, içdik, qayıtdıq, gəldik. Elə olmamalıdır. Siyasi mübarizə varsa, siyasi mübarizə davam elətdirilməlidir. Və kənarda yaşayan o bloqerlər var, orada oturub bugün kiminsə pulu ilə bizim üstümüzə çirkab yağdırır. Bir anlığa fikirləşsinlər ki, bugünün bizim danışdığımız hadisələrin əgər arxasındakı insanlar geri çəkilsələr, onlar da yaşayacaqlar, onların doğmaları da yaşayacaqlar. Çünki bədbəxtlik gələndə təkcə bir adamın başına gəlmir. O bütün nəslin, sonra ölkənin, bütün o qövmün başına gəlir. Və biz kənara çəkildikcə onlar irəliyirlər. Ona görə də xaricdə yaşayan bizim azərbaycanlılar kimliyindən asılı olmayaq, tək başına olsa belə Azərbaycanın haqq səsini müdafiə eləməlidir. Azərbaycan prezidentinin bugünkü o dəmir yumruğunun altında, mən çox xoş deyirəm, valla o dəmir yumruq sözünü tez-tez təkrarlamağı, ona görə ki, o yumruq olmasaydı, bugün Allah bilir bizim ölkəmizin vəziyyəti necə idi. Və 88-ci ildə belə bir yumruq sahibi olmayan Azərbaycana, Qarbaçov da belə baxırdı, onun arvadı Raisa da belə baxırdı ki, əşi, qıdan yetəki. Və Qarbaçovun arvadının Raisanın barmağına Fransada taxılan o üzük var idi ha, Azərbaycanın o üzüyün qiymətinə Azərbaycanlılar oradan çıxartdılar və Dağlıq Qarabağı və ona bitişik 7 rayonunu işğal elədilər. Yəni, bu artıq hamıya bəlli olan bir məsələdir. Bunlar heç nədən çəkinmirlər, heç nədən ürpənmirlər, heç nə bunları saxlamır. Nəyə desən gedərlər, bu şeytanvari, bir iblisvari ideyalarını həyata keçirmək. Haqlısınız. Yəni, insan necə illər boyu yaşadığı insanı öldürə bilər? Necə onun qanına qəltan eləyə bilər? Necə onun anaların döşünü necə kəsə bilərlər? Zor İbalayan hələ ki yaşayır yəqin ki də. Allah ona ölüm verməsin, elə yaşasın, amma xəstə olsun. Məsələ, onun kimi bir murdar adamın, bir nə bilim, insanlıq xüsusiyyətlərindən çox-çox uzaq olan bir adamın xatirələrini oxuyanda insan fikirləşir ki, ilahi, sən mənə də yaratmışsan, bunu da yaratmışsan. Körpəni necə o cür əzabla öldürmək olar və bunu qəhqəhə çəkib gülmək olar ki, mən bir türkü öldürdüm. Və bütün bunların hamısı, bax, biz bu yaxınlarda Qubaya getmişdik. Bəli, memorial kompleksdə ziyarət edəmiz. Qubada təsəvvürə gətirin ki, bugün də yaşlı adamlar danışırlar ki, memorial kompleksdə yığışan adamlar ki, dəfnə olunublar, sayıları indi bilməm 1100 nəfərdir, o qədər deyil. 6000-li Karatelinə ordusu olub, Şamiyanın başçılığı ilə, Ermənilər gediblər, qırıblar və bugün də Qubanın kəndlərində çayların, yarğanların yatağında belə əyağınla deyir, dəyirsən, kəllə çıxır, sümük çıxır filan edir. Görün, o milləti nə qədər qırıblar. Bütün Quba qəzasını bunlar məhv eləyiblər. Amma biz yenə deyirik, yox, yazıq da ermənidir, olmaz belə. Haqlısınız. Mən, Nazım əm, istəyirəm sizlə bir söhbətləşik. Həmin dövrü siz vəzifədə idiniz. Öz Azərbaycanların sıx yaşadığı bölgələrdən birində Amasya rayonuydu, yəni Ağbaba mahalından gedir söhbət. Orada nə baş verirdi və siz məsul şəxs kimi, hətta səhvəməmsə o da birinci katibə qarşı da bir qəsd olundu. Mən istəyərim bir o hadisələri xatırlayaq. Deməli, mənim yaşadığım Amasya rayonuna adlandırılan Ağbaba mahalı indiki Ermənistan ərazisində Azərbaycanın faiz nisbəti ilə Azərbaycanın ən çox yaşadığı Rayon əhalisinin 85% Azərbaycanlı idi, 15% erməni, onlar da sonradan gəlmə ermənilər idilər. Yəni, Sovet hakimiyyəti qurulana qədər orada bir nəfər də olsa erməni yaşamamışdı. Sonradan vəzifə gəldilər və onlar müxtəlif yollarla artıqla çoxaldılar. Və 1988-ci hadisələrinə qədər artıq o ermənilərin o millətçilik Azərbaycanlara qarşı, türklərə qarşı o belə açıq-aşkar nifrətləri onu bir üzə verirdilər və bunu da əməllərində də göstərirdilər. Xüsusən də bunlara fürsət verdi, deməli, ermənilər tarixi şəraitin verdiyi fürsətdən və o fürsətin yararlılmasında özlərinin iştirakı ilə o yaranan fürsətdən məharətlə istifadə ediblər. 88-ci il hadisələrinə qədər, deməli, Qarbaçovun o yenidən qurma aşkarlıq ideyası deyək, o prinsipi ilə ermənilər
Xankəndən ayağa qalxdılar və Ermənistanın özündə də Azərbaycanlılara qarşı diskriminasiya başladı artıq. Və 87-ci ildə Şəmkirdə də bir hadisə olmuşdu. O səfirəmsə o onunla da bağlı indi bir hə. Buyurun, deməli, davam edin. 88-ci ilin hələ 87-ci ildə Dağlıq Qarabağın ermənilərdən ibarət, ziyalılarından, onların deputatlarından ibarət Moskvaya, ondan sonra Kremlə, Ali Sovetə gedirdilər nümayəndələr imzalarla, imza toplamaqla ki, bax, bu ermənilər neçə min erməni, 50 min erməni, 60 min, 70 min erməni istəyir ki, bu Qarabağ Ermənistana birləşdirsin. Çox təəssüf ki, o zaman Azərbaycanlıların, Azərbaycanın başında duran Kamran Bağırov konkret olaraq, onun cinayətkar fəaliyyətsizliyi nəticəsində, sözün həqqi mənasında, ermənilər ayaq aldılar, ayaq açdılar və onlara belə deyək də, lazım tədbirlər görülmədi, vaxtında görülmədiyinə görə və təsəvvür edin ki, 88-ci ilin, deməli, fevralın 25-də Zor Balayanla Silva Kaputuzyan Şahnazarovun vasitəsilə Qarbaçovla görüşürlər. Qarbaçova xərçələ təqdim edirlər, ay belə filan bilmə, nəsə Qarbaçov onlara söz vermir ki, birləşdirmək, Qarabağın Ermənistana birləşdirməsinə söz vermir. Deyir ki, mən millətlər arası bir konferans çağıracağım, o konferansda məsələ müzakirə edəcək, onda bəlkə bir yol taparıq. Ancaq ondan sonra onlar qayıtlar Yerevana, ayın 20, deməli 7-sində Sumqayıt hadisələri başladı. Və onlar Yerevandakı mitingdə Silva Kaputyanın çıxışının mətni var, məlumdə çıxışının. O da deyir ki, biz, Qarbaçov bizə vəd vermədi. Və ona görə də həmin gündən sonra, o, deməli, o İravandakı teatrın avadanını yandırdı, məktəbi, o Axundovandan məktəbin binası yandırıldı, məscid, Dəmirbulaq məscidi yandırıldı və s. Yəni, bunlar artıq başladılar o hadisələrə. Və 88-də mən qayıdarım Amasya rayonuna. Amasya rayonunun birinci katibi İldırım Bağırov adında İravandan doğulmuş Azərbaycanlı idi. Biraz da belə deyək, göbuz xarakteri vardı. Neçə Azərbaycanlılar da ona sözünün həqqi mənasında narazı idilər. Ermənilər daha çox narazı idilər. Və ermənilər istəyirdilər ki, bunu aradan götürsünlər. Və bir tələ qurdular. İldırım Bağırovu tələyə saldılar. İyunun 10-da İldırım Bağırovu evində tutdular və bunu döydülər. Və bunu təcili apardılar Gümrüyə, Lindakana apardılar. Bir gecə orada saxladılar. Həmin günü bütün Amasya rayonunun 18 min əhalisi yığışdı sərhəddə, Türkiyənin sərhəddinə. Həmin günlərdə də, deməli, Moskvada İsrailli Sovetin sessiyası keçirilirdi. Demirçiyan da oradaydı. Demirçiyan birbaşa mənim şahidimlə, deməli, Ermənistan Mərkəzi Komitəsinin katibi Qaloyan gəlmişdi, Kənd Təsərrüfat Naziri Mavini Yeganiyan gəlmişdi və s. Oturmuşlar artıq Amasyarın birinci katibin otağında. Demirçiyan birbaşa onlarla oradan danışırdı ki, vəziyyət nə yerdədir. Çünki bütün hissəri, Sirri Dövlət Təhlükəsizlik Komitəsi, sərhəd qoşunları hamısı ayağa qalxmışdı ki, bütün sərhəd boyu bizimkilər də sərhədi qırıb Türkiyə keçmək istəyirdilər. Və neçə gün, deməli, bir həftə, 10 gün azərbaycanlılar işə çıxmadılar. Mallar sağılmadı, qoyunlar buraxıldı, yəni təsərrüfat buraxıldı, əkinlər əkilmədi, deməli, suvarılmadı, biçilmədi və s. Yəni, azərbaycanlılar orada bir möhkəm bir dirəniş göstərdilər. Ancaq nə oldu? Bizim, deməli, həmin günlərdə Azərbaycan İstir Ali Soveti sədrin muavini Naim Fətəliyev, bir də Azərbaycan Ali Sovetinin hüquq şöbəsinin müdürü Abdullah İbrahimov Amasya göndərilmişdilər. Gəldilər, Naim Fətəliyev Azərbaycanlıların o sərhəd yığışmışdılar, şanslılar ki, o müxtəlif yerdə o sərhəd qapılarının ağzına. Orada dedi ki, siz nə istəyirsiniz? Ermənistanda sizin üçün hər şey şərait yaradır. Niyə ağır eləyirsiniz? Gedin malınızı sağın, qoyunuzu sağın. Ancaq o Abdullah İbrahimov, Rayon Partiya Komitəsinin plenumda hansı ki, İldirim Bağırovun çıxardı, onun yerinə başqasının təyin edilməsi, orada dedi ki, kişi kimi, dedi ki, bu Qarabağ Azərbaycanın əlində bir kostyumdur, pencəkdir. Siz bunu bunun əlindən almaq istəyirsiniz, bu nə deməkdir? İnanın, orada bütün ayağa qalxdılar ermənilər, hansı ki, Rayon Partiya Komitəsinin katibləri, Yerevanın onunla müşahidə edən gələnlər. Ona hücum elədilər. Deməli, Rayon Partiya Komitəsinin binasının arxası setqa belə deyək, çəpərlənmişdi. Onun setqanı kəsdilər. Oradan yer açdılar və zorla Abdullah İbrahimovu bir maşını qəfildən dayandırdılar, şiddə düzəltdilər o kordondan və onu oradan çıxartdılar. Yəni, Azərbaycanlılar bundan sonra başsız qaldı. Amasya rayonunun yeganə çıxış yolu gümrü üzərindən idi. Bir neçə ailə veşlərinlə, öz yüklərinlə, araba, maşınla yolda gedəndə ermənilər saxlamışdılar, maşınlarını boşaltmışdılar, yandırmışdılar, özlərinə də döymüşdülər, demişdilər ki, siz buradan bir çöp tapara bilməzsiniz. Gedərsiniz, elə belə gedə bilərsiniz, amma heç nə para bilir. Və 88-ci ilin dekabrına qədər Amasya rayonu 18 min təxminən Azərbaycanın girov kimi qalmışdı. Blokada da qalmışdı. 88-ci dekabrın 7-sində ki, zəlzələ baş verdi. Zəlzələ baş verəndən sonra bizimkilər Qaraxaç yolu deyirlər. Deməli, Dumanisi oradan Gürcistan Tiflis üzərindən Bakıya gələ bilirlər.
Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır. Amma sizə yox, The Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. The Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. The Times indi təhsilin zamanıdır. Yəni o dövrdəki Azərbaycanın, yəni xüsusən Kamran Bağırovun yenə deyirəm. Məsələn, Mərkəzi Komitənin büronun protokolları var. Baris Gevorkov hələ 82 hadisələrinə qədər Dağlıq Qarabağ Muxtar Vilayətinin birinci katibi idi. Bağırovun o məsələsi müzakirəsində Gevorkov deyir ki, mən sizə dəfələrlə məktub yazmışam, müraciət eləmişəm ki, tədbir görün. Burada Ermənistandan gələn, Yerevandan gələn Ermənilər, ziyalılar burada Dağlıq Qarabağda Azərbaycan erməniləri Azərbaycan əleyhinə qaldırırlar. Siz tədbir görmürsünüz. Mənə nə istəyirsiniz? Bunun çıxışı var. Bəli. Yəni ondan sonra gələn Vəzirov isə tamamilə o deməli Qarbaçovun belə deyək, o siyasətinin yerinə Qarbaçov elə bilirdi ki, Vəzirovu bura göndərməklə Azərbaycan xalqının başını aldadacaq və o demək Dağlıq Qarabağın dinç yolla Ermənistana birləşdirməsinə razı olacaq. Ancaq 1988 noyabrın 17-sindəki Azadlıq meydanındakı o mitinqlər başladı və orada Ermənistanda yaşayan azərbaycanlılara muxtariyyət tələbi irəli sürüldü. Ondan sonra ayın 23-ündə, 22-23-ündə Ermənistan Ali Sovetinin sessiyası çağırıldı. Orada Ermənistan Ali Sovetinin deputatlarına çağırmadılar. Azərbaycanlı çağırmadılar və ermənilər orada qərar qəbul edilər ki, hələ bir halda ki, bunlar artıq muxtariyyət istəyirlər, biz təcili bunları buradan çıxarmaq lazımdır. Və 88-ci il dekabrın 23-dən 7-sinə qədər azərbaycanlılar oradan qovdular. Özəl rayon partiya komitəsi birinci katibi gəlirdi, polis rəisi gəlirdi. Bəli. Dövlət Təhlükəsizlik Komitəsi sədri gəlib kəndə deyirdilər ki, biz sizin təhlükəsizliyinizə təminat vermirik. Keçirsinizsə biz eşalon düzəldirik. Gəlin bu eşalonla biz burada sizi burada müşahidə edək, çıxın gedin Azərbaycana. Və eləcə də çox bir də bir məsələni deyim ki, Telin xanım o hadisələrin şahididir. Çox təəssüf ki, bax orada da Azərbaycan televiziyası cinayətkar fəaliyyətsiz göstərib. Çünki Azərbaycana bu gün əlimizdə bir dənə düzəməli kadr yoxdur ki, oradan gələnlər nə vəziyyətdə gəldi. Bir dənə o dağlardan, o Krasnoselodan gələn bir boranlı gündə bir hardasa bir 2-3 dəqiqəli bir kadr var. Yoxdur. Əlimizdə bu dəqiqə o vaxtdan gələn. Bax, çəkilməyə qoymamışdı. Deyirəm də, qoymadılar. Mən istəyərdim Zəngibasarda baş verən hadisələrə bir ekskurs eləyək. Biz öncə danışdınız və bu barədə məlumat verdiniz. Əslində nə baş vermişdi və Zəngibasar cəmaatı necə çıxış yolu tapdı. Çünki burada söyləndi sərhəd məsələsi və s. Zəngibasar da sərhəddə yaxın idi və həm də İrəvana çox yaxın olan bir iri yaşayış məntəqəsi idi. İsmən, burada hadisələrin baş verməsi eləcə tarixə ekskurslar olundu, danışıldı hər şey. Mən bir dənə sadəcə əlavə eləmək istəyərdim ki, Azərbaycanlıların başına gələn işlər nə vaxt baş verir? Azərbaycan zəif olanda. Yəni, üzü 1700-ün ortalarından o xanlıqlar yaranandan zəiflədi və qonşuların bura gözü tikilməyə başladı. Biraz əvvəldən planlar var idi, amma güclü deyə gələ bilmirdilər. Sonra gəldi, müəyyən mərhələdə bir də Azərbaycan zəiflədi. Deyək ki, Çar Rusiyasının tərkibində olsa da, yəni bir toplum kimi də zəif idik də. İndi müqayisə olundu. Ermənilərlə, ziyalıları ilə bizim ziyalılar. Vəzifəli şəxslərlə bizim vəzifəli şəxslər. Yəni, həmişə belə olubdur. Və nə vaxt bu məsələ dayandı? 44 günlük dəmir yumruq nəticəsində bu məsələ dayandı. Əslində, nöqtə qoyuldu. İndi görək Allahın köməkindən geri getmə məsələsi necə başlayır. Yəqin Allahın köməkindən biz də bizim gələcək nəsildə bunların şahidi olacaq. Demək ki, güclənmək lazımdır. Artıq tarixdən biz dərslərimizi götürməliyik. Yəni, sızıltılar, filanlar qoyulmalıdır bir tərəfə. Ortaya güc qoyulmalıdır, güc qoymalıyıq. Biz güc qoyanda, erməni də onun arxasında duran da, onu burada yerləşdirən də hamısı dərslərini götürəcəklər. Aydın məsələdir ki, Ermənistanı yaratmaq istəyənlər elə belə yaratmırdılar ki. Aydın məsələdir ki, onu yaradanlar həm də planlaşdırırdılar. Senarin tərkibində o da var idi ki, oradan azərbaycanlılar çıxarılsın. O, görürsünüz, mərhələlərlə, hər zəif dönəmdə mərhələlərini çıxarmışıq. 88-ci il böyük planın tərkib hissəsi idi və nöqtəsini qoydu.
Ama o nöqtənin yanında başka nöqtələr var. İndi o nöqtələr artık bizim açacağımız yerdir ki, geri necə qayıtmaq məsələsidir. Yəni güc, güclənməliyik. Qaldı, indi ziyalılarımız, eləcə vəzifə şəxslərimiz dərs götürməlidir. Dərs nədir? Hələ ziyalıları qoyaq tərəfə. İndi ölkənin başçısı, cənab prezident dəfələrlə bizə istiqaməti göstərir. Deyir, Dağlıq Qarabağ adlı münaqişə yeri yoxdur, həll olunub və biz deyək ki, Zəngəzura, Göyçüyə, İrəvana niyə də qayıtmayaq? Və əlavə edilədi ki, top tüfəng nəzərə tutulmur ki, yəni bizim elementar hüququmuz, haqqımız var ki, biz ora qayıdaq. Biz bundan danışırıq. İndi siz baxın, görün. Demə, prezident səviyyəsində bu deyilir, hansı ki, adətən prezidentlər demirlər, kimlərsə deyirlər. Bizdə artıq bilirlər ki, başqaları deməyəcək. Ona görə yükü prezident götürür öz üzərinə. Deyir, yenə də səsləmir yox. Yenə də hamı öz işindədir, hamı öz kabinetində. Birdən hansısa sözü deyərəm, kimsə xoşuna gəlməz. Məni ya işdən çıxardırlar, ya harasa çağırırlar, ya bir göz ağartması verərlər. Həşə, onu eləyən adam kimdirsə, vəzifəli şəxs, birinci şəxsi o deyir də, ta ondan sonra sən nəyin qorxusunu çəkməlisən ki. Çox təəssüflər olsun ki, bu gün özündə bu vəziyyət davam edir. Yəni, o cür insanları da, deyək ki, illərdən 15 il, 20 il haradasa saxlamağın özü də düz deyil. İndi bilməm, mənə o düşür-düşmür, ancaq bir vətəndaşımı deməliyəm. İndi qayıdaq Zəngibasar məsələlərini. Zəngibasar, bilirsiniz ki, İrəvan şəhərinə qonşu olan bir mahal idi. Həm də Türk şəhərinin sərhəddi var idi. Çox təhlükəli yer idi. Yəni, Zəngibasarda yaşamağın özü hər gün sanki ölümü yaşamaq üçün bir şey idi. Çünki sən İrəvan şəhərinə getməlisən, bizim rayon bilirsiniz ki, kənd təsərrüfatı rayonuydu. Yəni, orada əsas strateji var. Əsas, yəni, xüsusilə də yaxında olması, mümbit torpağın olması, strateji əhəmiyyəti olması ermənilər üçün çox dözülməz bir vəziyyət yaradırdı. Bizdə də cəmat indi bütün günü Yerevanda olurdular, onların xislətini, dilini, zadını bilirdilər. Onların necə yola getmək yollarını da bilirdilər. Yəni, özdə döyüşən insanları idi, bunu hamı bilir. Döyüşən insan olmasan orada yaşamın mümkün deyil axı. Hər gün mübarizə var idi. Hər gün mübarizəni aparmalı idi. Ya mübarizə aparmalı idi, ya ölməli idi. Ya oranı tərk etməli idi. Bəli. Fikir verin, 47-53-cü illər, 48-53-cü illər köçü və ondan sonraki sakit köç deyək də. O mərhələdə belə Zəngibasarın əsas qüvvəsi qalırdı. Yəni, cəmatın çıxması o ağır şəraitə baxmayaraq, cəmat orada qalırdı. 88-ci ildə artıq bizim qonşu kətdə, bizim kəndimizlə qonşuyanda olan Qaraqışlaq kəndində cəmat miting edir. Zəngibasar cəmatının mitingi. Bayaq burada qeyd olundu rayonda. Yerevanın 7-9 kilometrində, təsəvvürlində, 7-9 kilometrində bütün Zəngibasar cəmatı yığılır, orada miting edirlər. Rəhbəri gəlir ora, həm rayon rəhbərliyi, həm də Ermənistanın Mərkəz Komitəsi rəhbəri gəlir və nə baş verir, nə istəyirsiniz? Bu soruşulur. Orada da Azərbaycanlıların digər rayonlarda da qarşısında məsələ belə qoyurdu. Siz deyin ki, Qarabağ Ermənistanındır. Çünki onlar bilirdi ki, Azərbaycanlıların Qarabağ Ermənistanı deməsi ilə tərəzin gözünə qoysan, bütün dünya erməniliyin Qarabağ Ermənistanı deməsinin fərqi böyük. Yəni, bu Azərbaycanlıların deməsi daha ermənilər üçün işləyə bilərdi. Siz təsəvvür edin ki, buna nail ola bilmədilər. Və Azərbaycanlılar orada soruşur, Çekanın katibi soruşur bir yaşlı xanım, qadınla danışırdılar ki, nə istəyirsiniz, siz burada yaşayırsınız, filan edirsiniz. Dağlıq Qarabağ, Azərbaycan, Ermənistan torpağıdır, bunu qəbuliyin, qutarsın, geçsin. Burada necə istəyirsiniz, yaşayın. Demişdi ki, üç oğlum var. Üçün də o yolda qurban verirəm. Qarabağ Azərbaycana məxsusdur. Bunu, yəni, savadı olmayan bir adam deyir. Təbii ki, bizim o cəmat Ermənistanda böyüyənlərin ən savadsızı belə savadlıydı. Ən savadsız. Və döyüşkən idi. Çünki erməni xisləti bunları elə mübariz eləmişdi ki, bəli. Kolxozçu da siyasi xadim idi. Kolxozçu da onların, bizim kətdə bir nəfər olmuşdu, demək, Hüseyn adlı bir kişi. Buna deyirdilər ki, akademiya. Heç bir savadı filanı yox idi. Amma Ermənistanın Mərkəz Komitənin katibləri ilə döyüşə bilən bir səviyyədə idi. Ona görə də, yəni bu qadın deyəndə elə başa düşülməsin ki, bu hansısa bir nəsə mən ya uydururam, ya da böyük bir şey danışıram, elə deyil. Orada hamı ermənilərin istənilən səviyyədə dayananın
döyüşmə qabiliyyətindədir. Yəni Zəngəbəsər əslində Qərbi Azərbaycanın digər rayonlarından daha təhlükəli yeridir. Çünki bir söz var da Yerevanın burnunun ucunda. Bəli, bəli, bəli. Və o köçürmə vaxtı da ən ciddi zərbə fikir verin dəymişlara Vedibasar, Qəmərli, Zəngəbəsər Türkiyənin o araz boyu rayonlar idi. Həm də ən münbit torpaq oradaydı. Ən münbit torpaq sulu, strateji bir sulu çaylar. Məsələn, Vedibasarın bir tərəfi Naxçıvan idi. Onlar gözəl bilir ki, Naxçıvanın əhəmiyyəti və statusu nədir. Onlar bilirdilər, tutaq ki, 21-ci ildə nələr baş verib. Onlar gözəl bilirdilər. Ona görə çalışırlar o məntəqələr biraz zəifləsinlər. Biraz üzr zəiflədirdilər. Və orada cəmaat döyüşkən idi. Cəmaat sözünüzə qüvvət versəz deyim. Elçi müəllim, niyə döyüşkən idi? Sual işarəsi qoysaq. Çünki onların o televiziyada, radioda apardıqları təbliğat yalan təbliğat. Bizim cəmaata çatdığına görə onlar ona adekvat cavab vermək istəyirlər ki, sən yalan danışırsan, sən mənim torpağımda yaşayırsan, sən məni zaman-zaman qırmışsan, sən mənim torpaqlarımı işğal eləmişsən. Bax, bu döyüşkənlik də orada hər bir xanımın, hər bir bəyin yaddaşında var idi ki, o mütləq o ermənilərə qarşı mübarizə aparmalıdır. Üzr istəyirəm, sözü kəstim. Yəni, təbii. Yəni, qarşı tərəfi tanıdıqlarına görə bir daxilən nəsə yaranırdı insanda. Mübarizə bir instinkti yaranırdı. İndi gələk konkret Zəngəbəsarda hadisələrə. Noyabr ayının 28-ci idi. 88-ci ildə mən o vaxt tələbə idim. Yəni bura meydanlardaydıq. Qardaşım Novosibirskdən gəlmişdi. O da yəni müdafiə edib gəlmişdi artıq. O da meydanlardaydıq burada. Və orayla da əlaqəmiz var idi. Atamla zəngləşirdik və niyə çıxa bilmir səni soruşurduq. Çünki bilirdik ki, bu çıxmaq istəmir. Hı-hı. Evdə qaldı eləcə. Bunu da qeyd edeyim ki, dedi ki, mən evimi erməniyən dəyişə bilmərəm. Qalırsa qalsın. Yəni, hüquqi gələcəkdə mübarizə aparmaq üçün qalsın. 5 il mübarizə apardı. Ağzı ürəyə partladı. Yəni, o, ora sahib ola bilmədi. Demək, mən əlaqə saxlayırdım. Nə cür də vəziyyət? Deyirdi ki, kəndin, kəsəyin, rayonun 80% əhalisi artıq ya evlərini dəyişiblər, ya məcburiyyət qarşısına çıxıblar. Özü də dəyişən çıxan, özlərdən məxsus olan heç bir əmlakı sala bilməzdi. Çünki çıxış üçün yeganə yol Qazaxa tərəf, Azərbaycana tərəf, Yerevan içindən keçməlisən və yaxud da gəlməlisən Naxçıvan tərəfdən. Naxçıvan tərəfdə bilirsiniz ki, orada səhrətçilər dayanırdı, ümumiyyət olmazdı. Çox ağır zülümlərdən oradan cəmaat əmlakını qoyaraq çıxırdılar. Və xeyli insanın da bizim rayondan ölüm hadisələri var. Demək, siz təsəvvür edin ki, oradan məlumat gəldi ki, noyabr ayının 28 dəqiq qalındadır. Mənə atam zəng elədi, dedi ki, cəmaat artıq, əlsiz-əyaqsız cəmaat qalıbdır, az adam qalıbdır. Hamısı Rənsbər kəndinə yığışıblar. Yəni, Zəngəbəsər rayonunun Rənsbər kəndi böyük kəndi idi, o Arazqırağı kəndlərdən biri idi. Bəli. Bir daha qeyd edelim ki, çox köçürülmüşdü o kəndlərin. 48-53-də, amma bu kənd qalırdı. Hələ neçə kənd ümumiyyətlə yoxa çıxmışdı xəritədən? Yoxa çıxmışdı. Çünki köçürülməsin. Hə, bəli, Çobankərə. 48-53-də köçürülmüşdü, amma Göykümbət. Ermənilər ya gəlib qayıtdılar, ya da gəlmək istəmədilər. Erməni yerləşdirə bilmədiklərinə görə o kəndlər boş qaldı. Yoxsa qalmazdı, ora xarabalıqda seyirdi. Düz deyirsiniz, düz deyirsiniz, düz deyirsiniz. Cəmaat köçdü, hamısı yığışmışdı Rənsbər kəndinə. Demək, atamın sözü indi yadımdadır. Dedi ki, bunları, bu cəmaatı, hücum zad eləmək lazım deyil. Heç nə lazım deyil. Elə acından qıracaqlar. Çünki səhrətdədir, Yerevana çıxa bilmir. Adi, yəni elementar gündəlik qida məhsulları ala bilmirlər. Onda bu cəmaatın hansı vəziyyətdə olduğunu danışırdılar. Hansı vəziyyətdə? Yəni, sonra səhrədlər açıldı. Səhrədlər açılandan sonra oradan Araz qırağı yolla, hərbçilərin yolu ilə cəmaat gətirildi Naxçıvana, böyük əziyyətlə. Nə yaxşı ki, hakimiyyətə sonradan bu xalqın çağırışı ilə Heydər Əliyev gəldi. Yoxsa biz bu zəifləməkdə hələ davam edəcəkdik. Hələ daha aralar diləcəkdi. Elə ermənilər də ona güvənirdilər. Onlar düşünmürdülər ki, Heydər Əliyev qayıda bilər. Onlar düşünmürdülər ki, Azərbaycan xalqı toplaşıb Heydər Əliyevi dəvət edir. Onlar çox arxayınlıqla və rahatlıqla öz planlarını həyata keçirmək niyyətində idi. Keçirmək. Bizim ibrət dərsimiz nədir? Çuval-çuval məktublar yazdılar. Biz nə etməliyik? O bu faciələri yaşaya-yaşaya hamımızda Zəngəbəsərdən tutmuş bütün Qərbi Azərbaycanda tarix boyu 1828-ci ildən üzü bəri bu faciələri yaşa-yaşa və tarixçilər də bugün ortaq bir rəqəm üzərində dayanırlar ki,
bu zaman kesiğinde 500 binden çok soydaşımız orada Ermeniler tarafından katle getirildi. En azı. Yurdumuz dağılıp, evlerimiz tarmar edilip, insanlarımız felakette ve çünkü bütün bunlarla saydım. Her zaman ben demişim, Ermenistan bit, sahte bir devletti. Bunu yaradan Rusya'dı. Bu Rusya'nın layihasıdır. Ne kadar Rusya güclüdürse bu devlet kalacak. Fəzəməm, özür istəyirəm. Bir epizod yadıma düşdü, mütləq deməliyim. Kəlbəcərdə məşhur Alban məbədinə o qədər müddət 30 ildə işğal oldu. Bir erməni gelib heç bir şey eləmədi. İndi işğaldan azad olunubdu. Bunların yadına o kilisə düşüb. Hər gün oradadılar. Elə bilir ki, bunlar hər gün bura ziyarət gedən yox idi. Üzünə baxan yox, bu qədər məkkərlidirlər. Onlar səndə yaşamaq istəmir. Yaşa bax. Bəli, istəmirlər. Mən erməni saytlarına da, onların necə deyirlər, Rusçan olan müxtəlif yazılarına da, eyni zamanda ən müxtəlif platformalarda adi erməni sual verir ki, erməniyə sual verir ki, sənin Azərbaycanlılarla yaşamanızı bağırsın. Deyir, çox pis. Bəli, haqlısınız. Bunu yaşamıram. İstəmirlər. Mən yaşamaq istəmirəm. Kim deyir bunu? Yaşlı adam. İndi siz təsəvvür edin ki, yaşlı adam vaxtilə bizim kimi nəsillə, orta nəsillə biraz təmasda olub, açıb, bəli, xasiyyətimiz bilmişik, qonşuluq eləmişik. İndi gənclər lap zəhərlənib. Haqlısınız. Və bu gənclər Azərbaycanlılarla nəinki yaşamaq, onun qanını tökməyə hazırdılar. Hətta gənclər biraz kosmopolit ola bilərlər. Misal üçün də belə kilsə imkan verməz ki, onlar sapsınlar bu ideyadan. Ona görə də sapsınlar qisasçılıqdan. Erməni burada qalmalı deyil. Terli xanım dedi ki, o türk təbliğatı ki aparılırdı, özü onlar ayırmırdılar. Ora türkü, bura türkü fərqi yoxdur. Onların o təbliğatı o qədər zəhərliyibdir ki, onların hətta ən kosmopolit görünən gənci belə hazırdır. Bizdə qətliyam törətsin, Azərbaycanları, türkləri öldürsün. Bu bir mənalı şəkildə belədir. İki bloger oturub söhbət edir, iki bloger. Deyir, biz nədən qorxuruq ki, o boyda metamorumuz var. Hər şey əraqlı. Partladaq. Bizi deyir, müdafiə eləyən tapılacaq, onlar deyir, dərdən çəksinlər. Təsəvvür edirsiniz, bəli, atom stansiyasına orada kim qoydu? Atom stansiyası nə vaxt işlədi, nə vaxt bir xeyir verdi? Bütün çaylarımızı zəhərləyiblər. Bütün çaylarımızın məcrası ki, oradan başlayır. Hamısına zəhər tökürlər, çirkləndirirlər, torpaqlar hər şey, hər şey, hər şey. Və yenə də təbliğatlarından əl çəkmirlər. Bəli, haqlısınız, buyurun Əzmən. Deməli, hörmətli Fəzəl müəllim burada yaxşı dedi. Yəni, biz artıq bütün 88-ci il hadisələrinin mənzərəsini təxminən burada ortaya qoyduq. Amma indi sual durur ki, bundan sonra biz nə etməliyik? Mən də burada deyilənlərlə razıyam və iki məqama diqqəti cəlb eləmək istəyirəm. 1988-ci ildə biz bir tarixi fürsəti buraxdıq. O cəmaat bura gələndə kütləvi şəkildə Qarabağa köçməyə cəhd elədi və köçdü də. Amma təəssüf ki, onları oradan çıxartdılar. Yəni, Moskvanın diktəsi ilə, Azərbaycan o vaxtki satqan rəhbərliyinin iradəsi ilə oradan cəmaatımız çıxarıldı. İndi o torpaqlarımız işğaldan azad olunubdur. Çox maraqlıdır. Bugün yenə həmin cəmaat bilir ki, bəli, qayıtmaq istəyir o torpaqlara və Qaşqınlar Cəmiyyətinə 10 minə yaxın ailə ərzə ilə müraciət edib, keçmiş Dağlıq Qarabağın və ətraf rayonlarının vaxtilə tarix Azərbaycan kətləri olsa da sonradan ermənilərin yaşadığı həmin məntəqələrə, xüsusilə Ermənistanla sərhəddə olan həmin məntəqələrə qayıtmaq istəyir. Fikirləşmir ki, burada təhlükə ola bilər, amma Azərbaycan ərazi bütövlüyünün naminə, tarixi torpaqlarımıza qayıdış imkanı naminə o cəmaat bu gün də ora qayıtmaq istəyir. Bu birinci məsələdir. Bəli, dövlət, güclü dövlət var. İkinci təklifim nədir ki, nə etməliyik? Bu, hamımız yaxşı bilirik, iyunun 26-sında cənab prezident ordu hissələri ilə görüş zamanı ciddi mesajlar verdi. Bu mesajların ən önəmlilərindən biri də o idi ki, biz tarixi faciələrimizi unutmamalıyıq. Biz Xocalını unutmamalıyıq. Biz Qarabağla bağlı ermənilərin törətdiyi vəhşilikləri unutmamalıyıq. Yəni, artıq burada da deyildi, biz bunları unutmamaq üçün əlimizdən gələni etməliyik. Bugün erməninin ən qorxduğu məsələ budur və bugün bizim gələcək təhlükəsizliyimiz üçün, tarixi torpaqlarımıza qayıtmağımız üçün biz o faciələri unutmamalıyıq. Unutmasaq və gələcək nəslə bunu lazımi şəkildə çatdıra bilsək və biz mütləq o torpaqlara qayıdacaq. Və unutmamaq üçün də, Telli xanım çox doğru dedi, audiovizual sənətlərin böyük təsiri var.
həm gənc nəslin yetişməsini, həm yaddaşı yeniləməkdir. Burada kütləvi informasiya vasitələri, burada audiovizual ümumiyyətlə təbliğatı qura biləcək bütün insanlar səfərbər olmalıdır. Biz hər dəfə verilişlərdə əziz müəllim deyil, indi artıq yəqin ki, estafeti mənə verir ki, mən deyim bu sözü. Bax, bütün bu məsələlərin mərkəzləşmiş şəkildə, həm arxivin toplanması, tarixin yazılması, onun çatdırılması, təbliğatı mərkəzləşmiş şəkildə bir qurumda olmalıdır. Bu məsələdə biz bir zərrə geriyə gedə bilmərik. Bir zərrə burada heç bir güzəşdən söhbət gedə bilməz. İrəvan Azərbaycanın tarixi şəhəridir və İrəvan ətrafında olan mahallarında hər birinin Azərbaycanlarındır və o insanlar buradadırlar, yaşayırlar, onların da haqqıdır öz torpağında yaşasın. Və bu mübarizə böyük bir mübarizədir. Biz bu mübarizənin başlanğıcıdayıq. Ola bilər hələ ki utopik görünsün, hələ ki ciddi görünməsin, real görünməsin. Amma vaxtı ilə SSR-in də dağılması real görünmürdü. Və bir il öncə də biz düşünürdük ki, Qarabağda belə zəfər mümkündür mü 44 gün, heç ağlımıza gəlməzdi. Görürsünüz, baş verir. Ona görə bütün tarixi situasiyalara və tarixi hadisələrə hazır olmaq lazımdır. İdeoloji cəhətdən, hüquqi cəhətdən hər bir sənədimizi hazırlayaq və o fürsət mütləq əlimizə düşəcək və biz İrəvanda görüşəcəyik. Görüşərik. Min bərəkət, halal neymət, Arqan Vita şampunları, Biosilim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə Elin Sözünə baxdınız.